Herkese salam. Bugün de yine abiturientler, müdavimler ve sertifikasiya hazırlaşan müəllimler için yeni bir ders videosu ile karşınızdayız. Bugün coğrafyanın en klasik mövzularından, en klasik meselelerinden, yani illerde coğrafyada olan bir meseleden danışacağız. Bu tabii ki miqyas meselesidir. Aslında miqyas meselesi coğrafyanın elə də çətin sayılmayacağı meselelerinden biridir. Yani rahat da demək olar biləndən sonra bu meseleyə. Sadece tabii ki əvvəl öyrənəndə müəyyən qədər çətinlik çəkə bilərsiniz ki miqyas meselelerində. İnşallah bu videodan sonra sizdə miqyas mövzusu ilə bağlı, miqyas meseleleri ilə bağlı hər hansı bir çətinlik qalmayacaq. Əvvəlcə yoldaşlar gəlin başa düşək ki miqyas nədir? Siz bilirsiniz ki, xəritədə, qlobusda, ümumiyyətlə kartografik təsvirlərdə ərazilər, yəni dünyada, həqiqi, real dünyada olan ərazilər göstərilir. Bu ərazilər təbii ki, olduğu boyda göstərilmir. Misal üçün, Azərbaycanın xəritəsində Azərbaycan Respublikası olduğu boyda göstərilmir. Bu mümkün də deyil. O, hər hansı o kağız üzərində kartografik təsvirdə göstərilərkən kiçildilir. Bu miqyas həmin kiçilməni göstərir. Yəni, həqiqi ölçünün kartografik təsvirdə nə qədər kiçildiyini göstərən deməli, ədəddir miqyas. Yoldaşlar, miqyas özü bölünür 3 yerə. Baxın. Birinci gəlir ədədi miqyas. Sonra gəlir izahlı miqyas. Sonra isə gəlir xətti miqyas. Gəlin, biz əvvəlcə bu hər üç miqyaslardan başa düşək və bilək ki, bunlardan bir-birinə necə keçid edilir. Yoldaşlar, birinci başlayaq ədədi miqyasdan. Ədədi miqyas ən rahatıdır. Ədədi miqyas hər birinizin xəritələrdə gördüyü, məsələn, xəritəyə baxırsınız, dünya xəritəsində yazılır 1 bölünsün 25 milyon və ya da 1 bölünsün 22 milyon. Bu nədir? Ədədi miqyasdır. Gəlin, bir neçə ədədi miqyas yazaq özümüz üçün. Məsələn, 1 bölünsün 500 min. Bu nədir? Ədədi miqyasdır. 1 bölünsün 2 milyon. Ədədi miqyasdır. 1 bölünsün 50 min. Ədədi miqyasdır. 1 bölünsün 5 min. Ədədi miqyasdır. Bunlar nə deməkdir? 1 bölünsün 500 min. Yəni, həqiqi ölçü burada 500 min dəfə kiçildilib. Yəni, əgər sizin qabağınızda bir xəritə qoyulubsa, orada yazılıbsa 1 bölünsün 500 min, yəni bu xəritədəki ərazi realda bundan 500 min dəfə daha böyükdür. 1 bölünsün 2 milyon, yəni 2 milyon dəfə kiçildilib və s. Burada biz bunu izahlı miqyasa necə çeviririk? Baxın, biz bunu belə qəbul edirik ki, 1 bölünsün 500 min nə deməkdir? Yəni, xəritədəki 1 santimetrə realda, həqiqi ölçüdə 500 min santimetr uyğun gəlir. Və biz bunu izahlı miqyasa çevirəndə ya metrlə ifadə edirik. Baxın, izahlı miqyasa çevirəndə ya metrlə ifadə edirik, ya da kilometrlə. Metrlə ifadə eləmək üçün 100-ə bölməliyik. 100-ə. Bölməliyik 100-ə. 100-ə. 100-ə də böləndə adətən bu miqyaslar axırı 0 olan ədədlərlə verilir deyənə coğrafiyada rahat olsun deyənə. Ona görə metrə çevirəndə nə edə bilərik? 2 dənə 0 silə bilərik. Yaxşı. Yəni 2 dənə 0 silmək nə deməkdir? 100-ə bölmək deməkdir. Kilometrə çevirəndə isə yoldaşlar 100 minə bölürük. Neçəyə bölürük? 100 minə. 100 mində neçə dənə 0 var? 5 dənə 0 var. Yəni kilometrə çevirəndə 5 dənə 0 silirik. Gəlin indi biz sizinlə bu miqyasları izahlı miqyaslara çevirək. Məsələn, 1 bölünsün 500 min. İzahlı miqyasa çevirirəm. Bunu kilometrə çevirirəm. Görürsünüz 5 dənə 0 var. Silirəm 5 dənə 0. Yəni 100 minə böldümdə yazıram 1 santimetrdə 5. 5 dənə 0 siləndə nə olurdu? Kilometr olurdu. 5 kilometr. Daha sonra 1 bölünsün 2 milyon. Yenə 5 dənə 0 silirəm buradan. Nə qalır? 20 qalır. 1 santimetrdə 20 kilometr. Bu nə deməkdir? Bu artıq izahlı miqyasdır. Yəni, mən izah edirəm ki, bu xəritənin hər santimetrində həqiqi ölçüdə 20 kilometr var. Məsələn, bu xəritədə bir dənə çay görürsənsə 1 santimetr. O, real həyatda 20 kilometrdə həmin çay. Yəni, bunun hər santisinde realda 20 kilometr var. 1 bölünsün 50 min. Mən burada 5 dənə 0 silənmirəm. Əslində, kilometri də çevirə bilərəm. 5 dənə 0 necə silərəm? 4 dənə 0 sildim buradan. 4 dənə 0 sildim. 5 qaldı. Onu da bir dənə 0 gedirəm. 0,5 qalardı. Yəni, 1 santimetrdə 0,5 kilometr. Çünki 50 mini 100 minə böləndə kilometrə çevirmək üçün 100 minə bölür yaxı. 50 mini 100 minə böləndə yoldaşlar nə qalır? 0,5 qalır. Amma burada ən rahatı metrə çevirməkdir. Metrə necə çevrilir? Gördünüz, metrə çevirəndə 100-ə bölürük. 2 dənə 0 silirik. 2 dənə 0 sildim. Nə qaldı burada? 1 santimetrdə
500 metr. Növbəti, bir bölünsün 5 mil. Burada da metrə çevirmək daha əlverişlidir, çünki sıfırlarımız azdır. Yenə 2 dənə sıfır silirik. Nə qalır? 50. 1 santimetrdə 50 metr. Bax, bu formada ədədi miqyas izahlı miqyasa çevrilir. Unutmayın ki, bütün ədədi miqyaslar metrdə çevirə bilərsiniz, kilometrdə çevirə bilərsiniz. Metrə çevirəndə 100-ə bölürsünüz, çünki 1 metrimiz 100 santimetrdir. Kilometrə çevirəndə 100 minə bölürsünüz, çünki 1 kilometrimiz 100 min santimetrdir. Bunu da coğrafiyada adətən abituriyentlərə rahat olsun deyə elə rəqəmlər verirlər ki, axırı sıfırlı ədədlərdə, yəni metrə çevirəndə 2 dənə sıfır silirsən, kilometrə çevirəndə 5 dənə sıfır silirsən və izahlı miqyasa keçmiş olursan. Gəldik bəs xətti miqyas necə qurulur? Bu da olduqca rahatdır, yəni İzahlı miqyasa çevirə bilən bir adam üçün xətti miqyasa çevirmək artıq 2x2-dir, heç bir problem yoxdur. Necə çevrilir? Bir dənə xətt çəkirsən, bir ədəd oxu kimi bir xəttdir. Ədəd oxuna nə edir? Bir dənə 0 qoyurduq, düzdür. Burada bir dənə 0 yazırsan, sonra nə edirsən? 0-dan həm sola, həm də sağa, bax buradakı ədədi yazırsınız. Burada yazılıb 1 sm-də 5 km, düzdür. Sola da yazıram 5, sağa da yazıram 5. Sonra özü qədər artıra-artıra gedirsən. Özü neçədir? 5. Deməli 5-5 artırmalıyam. Olur 10, sonra 15, sonra 20. Bu belə gedir yəni. Bu sonsuza qədər gedir. Və burada nədir? Kilometr. Yazıram bura ki, mı? Kilometr. Və bu oldu bu miqyasın xətti miqyası. İkinci miqyasımızın xətti miqyasını yazaq. Baxın, 1 santimetrdə 20 kilometr idi. Düzdür. Yazırıq onda. Bura 0 yazdım. Yenə sola da sağa da burada kədədir. Burada kədədir nədir? 20. 20. Sola da sağa da 20 yazdım. Sonra 20-20 artıra-artıra gedirik. Artıq 40, 60, 80 və s. Burada nə yazırıq? Kilometr. Metrlərdən də gəlin birini eləyək. Xətti miqyasını yenə 0 yazdıq. Burada 50-də də, burada 50 yazırıq. Burada bu rəqəmi yazırıq. 50 yazırıq. Sonra 50-50 özü qədər artıra-artıra gedirik. 100, 150, 200 və s. Dəndə yerləşmir burada vərəqdə. Və burada nə idi? Metr. Ona görə burada sonu yazırıq nə? Metr. Bax, bu oldu xətti miqyasa keçirmə. Mən ümid edirəm ki, artıq siz ədədi miqyasdan, deməli, izahlı miqyasa necə keçilir, izahlıdan xəttiyə necə keçilir, onu başa düşdünüz. Həmçinin bunun tərsinəsi də mümkündür. Məsələn, sizə versək ki, izahlı miqyas 1 sm-də 20 km, bundan desək ki, ədədi miqyasa keçin, bu da rahatdır. Yazırsınız, 1 bölünsün 20 kilometrə çevirəndə 5 dənə sıfır silmirdik bayaq. İndi 5 dənə sıfırı tezdən əlavə edirsiniz yanına. 1, 2, 3, 4, 5. Nə oldu? 1 bölünsün 2 milyon. Düzdür. Gəlin yoxlayaq. Baxın, bax, həmin miqyası aldıq mı? Aldıq. Yəni, bu prosesin tərsinəsini də yerinə yetirmək mümkündür, yoldaşlar. Bax, bu oldu bizim miqyas məsələlərimiz. Yəni, ədədi, izahlı və xətti miqyas məsələlərimiz. İndi gəlir... miqyasla aparılan hesablama. Xəritələr üzərində qlobus, ümumiyyətlə də kartoqrafik təsvirlərdə miqyasla aparılan hesablama. Bu necə olur yoldaşlar? Biz bu hesablamanı apara bilmək üçün nəyi bilməliyik? Bilməliyik ki, əvvəlcə gəlin bir düsturla da elə bilərsiniz, tənasüblə də gəlin əvvəlcə bir düstur yazaq sizin üçün. Yazaq ki, H bərabərdir. Olsun. Bu nə deməkdir? Bax, bu düsturu görürsünüz. Həqiqi uzunluq bərabərdir. Xəritədəki santimetr, yəni kartoqrafik təsvirdə neçə santimetrdirsə o, vurulsun miqyas. Baxın indi, bir məsələ götürək və bu düsturdan əvvəlcə həll eləyək, sonra tənasüblə də həll eləyəcəm. Bir məsələ götürək. Tutalım, deyir ki, bir xəritə verilib. Yəni, rəqəmlər burada şərtidir, sadəcə başa düşməyimiz üçün. Miqyas verilib ki, tutalım ki, miqyas verilib nə? 1 bölünsün 5 milyon. 5 milyon. Miqyas verilir 1 bölünsün 5 milyon. Deyir ki, bu xəritədə bir çay var. Çay tutalım ki, 10 santimetr uzunluğu var. Xəritədəki santimetr nə qədərdir? 10 santimetr. Çayın, yəni xəritədə 10 santimetr uzunluğu var. İndi deyir ki, çayın həqiqi uzunluğunu tapın. Həqiqi bərabərdir, sola. Çay deyir, yəni həyatda nə qədər uzunluğu tapın. Düsturda sadəcə ədədləri yerinə qoya bilərik. 10 sm-dirsə, xəritədəki sm-dir yazdım bura 10. Vurulsun. Miqyasa vurmalıyam. Burada nə edirik? Miqyası çeviririk. İzahlı miqyasa. 1 bölünsün 5 milyon deyil. 5 dənə sıfıra silirik. Nə qalır? 50. 1 sm-də 50 km. Yəni düzdür. Yazırıq bura 50. İndi həqiqi uzunluğu neçə olacaq? 10 vurulsun 50. Bərabərdir 500 km. Deməli, çayın uzunluğu nə qədər imiş? 500 km. Bu nədir? Bu düsturla həll edilir. Və yaxud da bunun sadəcə bir, belə deyir, riyazi məntiqlə tapa bilərdik ki, necə?
Bunu izahlı miqyasa çevirəndə nə alındı? 1 santimetrdə 50 kilometr. Düzdür? 1 santimetrdə 50 kilometr. Bunu izahlı miqyasa çevirdiniz. Çayın uzunluğu nə qədərdir xəritədə? 10 santimetr. Santimetr yazırıq, santimetrin altından. Adi tənasüb deyən riyaziyyatdan bildiyiniz. 10 santimetr çay, x kilometrdir. Tənasübdür. Tənasüb bilirsiniz ki, kənar ədləri vurulur. X bərabərdir. 10 vur 50 böl 1, yəni 500. Yəni hər iki halda bizim çayımız neçə kilometr alınır? 500 kilometr alınır yoldaşlar. Və yaxud da indi burada mən məsələn həqiqi uzunluğu istədim. Ola bilər həqiqi uzunluğu verər, miqyası verər xəritədəki santimetr. Yəni fərqi yoxdur da bu üstürdən axı iki dənəsini verəcək, birini istəyəcək. Məsələn deyəcək ki tutalım ki bir dəqiqə. Baxın yoldaşlar. Məsələn deyəcək ki həqiqi uzunluğu bərabərdir. 6000 kilometr çayın həqiqi uzunluğu, yəni 6000 kilometrdir. Sonra deyəcək ki, xəritənin miqyası bir bölünsün 20 milyondur. 20 milyondur. Elə isə bu çayın xəritədə neçə santimetr olduğunu tapın. Yenə bu düsturla eləyə bilərik eyni şeydir. Niyə görə? Həqiqi uzunluq bərabər deyildi xəritədəki santimetr vur miqyasa. Həqiqi uzunluğun yerinə yazdım 6000. 6000 bərabərdir. Xəritədəki santimetr. Bilmirəm neçədir. Onu tapmaq istəyir bizdən. X vurulsun. Miqyas. Miqyas neçədir? 20 milyon. 5 dənə sıfır sildim. Düzü nə qaldı? 1 santimetrdə 200 kilometr. 200 kilometr. Deməli, 6000 bərabərdir. X vur 200. X də bərabərdir neçəyə? 6200-ə böləcək 30. Yəni, bu xəritədə neçə santimetrdir? 30 santimetrdir yoldaşlar. Bu düsturla həll elədik bunu. Və yaxud da genəl adi riyazi məntiqlə 1 santimetrdə tənasüblə. Yəni kimə necə rahatdır o cür eləsində, mən hər ikisini deyirəm. 1 santimetrdə 200 kilometr. Bu nədir? İzahlı miqyasıdır. Bu 1 bölünsün 20 milyonu çevirdi izahlı miqyasa. Və deyir ki, həqiqi uzunluq 6000 kilometrdir. Kilometrin altından kilometr yazdım. X santimetr, amma bilmirəm də xəritədə neçə santimetrdir. X santimetrdə 6000. Yenə tənasüb kimi vurursan, açırsan, X bərabərdir 6000 bölü 200. Yəni 1 vur 6000. Bölünsün 200-dən tənasübü bilirsiniz herhalda. 6000-i də 200-ə böləndə neçə eləyir? 30 eləyir. Yəni eyni cavab alınır. 30 santimetr. Bax bu formada miqyasa aid məsələlər həll olunur yoldaşlar. Bir də var. Miqyasda bir tık bunun daha çətin verirsiniz. Əslində orada qeyri-adi bir çətin şey yoxdur. O nədir? O artıq yoldaşlar. Bir dəqiqə keçək növbəti səhifəmizə. O artıq sahə ilə bağlıdır. Bu sahə ilə bağlı olanda necə olur? Məsələn, deyir ki, burada əvvəlcə bir şey bilmək lazımdır ki, sahə ilə olanda siz miqyası da kvadratla hesablamalısınız. Xəritədəki santimetrdə və həqiqi məsafəni kvadratla hesablamalısınız. Məsələn, necə deyir? Deyir ki, bir tutalım ki, ərazi var. Eni 4 santimetr xəritədə, yəni. Uzunluğu, məsələn, 6 santimetrdir. Düz bucaqlı formasında bir ərazidir. Tam 25-lik ərazidir. Miqyas deyəlim ki, nə qədərdir? Miqyas 1 bölünsün. 500 mindir. Düzdür. Deyir ki, həqiqi sahəni tapın. Burada nə edirik? Baxın, əvvəlcə bizim düsturumuz var idi da. Həqiqi sahə bərabərdir. Miqyas vurulsun xəritədəki santimetr. Düzdür. İndi bu düsturda nə olur? Həqiqi uzunluq bərabər idi. Miqyas vurulsun xəritədəki santimetr. İndi həqiqi sahə bərabərdir. Həqiqi sahə bərabərdir. Miqyas amma kvadratı. Miqyasın kvadratı vurulsun xəritədəki santimetr kvadratı. Yəni hamısı kvadratı yüksəlir də. Yəni burada necə olur? Bax. Xəritədəki santimetr kvadratı. Eyni 4 santimetr, uzunu 6 santimetrdirsə, xəritədə bu necədir? Xəritədə 24 santimetrin kvadratıdır. Çünki düz bucaqlının sahəsində eni vurulur uzunluğu. Miqyas necədir? 1 bölünsün 500 min. 5 dənə sıfırı sildim. Yəni nə qaldı? 1 santimetrdə 5 kilometr. Əgər 1 santimetrdə 5 kilometrdirsə, 1 santimetrin kvadratında necədir bu? 25 kilometrin kvadratı. Çünki hər iki tərəf kvadratı yüksəlir də. 1 santimetrdə 5 kilometrdirsə, 1 santimetr kvadratında 25 kvadrat kilometrdir. İndi bax, 1 santimetr kvadratda əgər 25 kvadrat kilometrdirsə, 24 santimetrin kvadratında nə qədər olacaq x? X də bərabərdir. 25 vur 24, bu da səhvərimiz eləyir 600 kilometrin kvadratı.
Düzdür. Deməli, həqiqi sahə nə qədər oldu? 600 kilometrin kvadratı. Yəni, məntiq yenə eyni məntiqdir. Sadəcə, sahə olanda kvadratlar nə hesablanır? Və yaxud da, tutalım, başqa bir məsələyə baxaq. Bir dəqiqə. Tutalım, deyir ki, həqiqi sahə. Bir dəqiqə. Tutalım, deyir ki, xəritədə deyir ərazi, nə bilim, bir göl, bir bağ, meşə, fərqi yoxdur hər nədirsə. O, yəni o yazılan sözlər şərtidir. Sizə düsturu bilib hesablamaq lazımdır. Xəritədəki deyir ki, məsəl üçün kvadratda, yəni xəritədəki ərazinin xəritədəki sahəsi bərabərdir tutalım ki, 30 sm-in kvadratına. Düzdür? Miqyas bir bölünsün. Məsələn, 1 milyondur. Həqiqi sahəni tapın. Həqiqi sahə bərabərdir nə? Sual. Yenə necə eləyirik? Xəritədəki santimetr 30 santimetr kvadratdır. Miqyas 1 bölünsün 1 milyon. Çeviririk izahlı miqyasa 5 tane 0 sildim. Nə qaldı? 1 santimetrdə 10 kilometr. Yorulaşlar, 1 santimetr bərabər üçün 10 kilometrə. Riyaziyyatdan bilirsiniz ki, bərabərliyin hər iki tərəfini eyni üstü qüvvətə işlətmək mümkündür də. Ona görə 1 santimetr 10 kilometrdirsə, 1 santimetrin kvadratı nədir? 100 kvadrat kilometr. Hər iki tərəfi kvadratı yüksətdim də. İndi 1 santimetrin kvadratı 100 kvadrat kilometrdirsə, 30 santimetr kvadrat x-dir. Düzdür? Yəni sahə bilmirəm nə qədərdir. Bu da tənasibi vurub açanda x bərabər neçə? 3000 kvadrat kilometr. Bax, bu da oldu sizin həmin sahəyə aid məsələlər. Yəni, miqyasın sahəyə aid məsələləri. Bir də maksimum sizə miqyas məsələlərində nə çətin gələ bilər? Paletra məsələləri deyilən məsələ var. Bu da nədir? Həmin bax, bu elədiyimiz sahə məsələlərdir. Sadəcə bir dənə fərq var. Mən burada xəritədəki santimetri deyirəm ki, sizə 30 santimetr kvadratdır. Bəzi məsələlər olacaq ki, bunu deməyəcək. Deyəcək ki, paletkada, nə bilim, 4 damadır, 6 damadır, nədir? Bu nədir burada məsələ? Paletka dediyimiz şey, riyaziyyat vərəqi. Gətirin alınsa. Damadama riyaziyyat vərəqi var. Bax, həmin riyaziyyat vərəqi. Siz bilirsiniz ki, riyaziyyat vərəqində. Bunun damalarıdır, düzdür. Bilirsiniz ki, riyaziyyat vərəqində 2 dama 1 santimetrdir. Yəni, bunu məktəb vaxtından hamımız bilirik də, düzdür. 2 dama 1 santimetrdirsə, 4 dama 1 kvadrat santimetrdir, düzdür. Çünki 1 olur da, 1 kvadrat santimetr. Yəni, paletkada, bax, paletka məsələsində bir dənə canlı budur, bunu bilmək lazımdır. 4 dama yollaşlar. 4 dama bərabərdir 1 santimetrin kvadratına. Düzdür mü? 4 dama 1 santimetrin kvadratıdır. Əgər indi 4 dama 1 santimetrin kvadratı etsə, 1 dama neçədir? 0 tam, %25 santimetrin kvadratı. İndi burada məsələni necə verir? Eyni məsələni, bayaqçı məsələni belə yazıram sizin üçün. Ərazi, xəritə üzərindəki ərazi 120 paletka damasına bərabərdir. 120 dənə damadır. Miqyas yenə bax, həmin məsələdir. Miqyas 1 bölünsün 1 milyondur. Həqiqi sahəni tapın. İndi bayaq bizə bu 30 sm kvadratı vermişdi, indi isə verməyib. 120 dama deyir. Biz də nə hesablayırıq? 4 dama 1 sm kvadratsa 120 dama neçə sm kvadratdır? X isə bərabərdir 30 sm-in kvadratına. Niyə? 4-ə bölürük də, yəni 4 dənə damamız 1 sm kvadratsa 120 damamız 120/4. 30 sm-in kvadratıdır. Yəni, bunu tapandan sonra yenə həminki məsələ olur bayaq ki. 5 dənə 0-ı sildin, yenə 10 kilometr, 1 santimetrdə 100 kvadrat kilometr, 30-a x-dir, x bərabərdir 3000 kilometr kvadrat. Yəni, həmin şeydir. Sadəcə, ola bilər ki, məsələdə sizə bu 30 santimetr sözün yazar, ola da bilər ki, bu sözü yazmaz. Onun əvəzində yazar 120 dənə dama, paletka daması. Siz artıq bilməlisiniz ki, məsələni həll eləmək üçün 120 dama dedikdə elə mənə 30 sm kvadratı nəzərdə tutur da. Çünki 4 dama 1 sm kvadratdır. 120-ni böləm 4-ə 30 edir. Aydındır. Bax, bu oldu bizim yoldaşlar, miqyas məsələlərimiz. Artıq videomuz 20 dəqiqəyə yaxınlaşır. Mən çalışdım ki, bu 20 dəqiqə ərzində miqyas haqqında ətraflı sizə məlumat verim. İndi istəyirəm ki, ardasa bir neçə dəqiqədə sizə toplulardan, güvən və yaxud da dim topludan müəyyən çatdırdığım qədər, yəni videoda müəyyən miqyas məsələlərini izah edeyim ki,
siz oradakı məsələlərdən də işləyəndə bu videodan sizə kömək olmuş olsun. Deməli, yoldaşlar, güvən topluluğundan bir neçə məsələ işarələdim sizin üçün, həlləmək üçün çalışdım ki, müxtəlif növlərdə məsələlər olsun. Təbii ki, mən burada sizə bütün növ məsələləri izah eləmirəm, videonun vaxtı buna çatmaz. Çalışacağım ki, əsas sizə üçün, sadədən mürəkkəbə müəyyən məsələlər var ki, onları izah edeyim ki, artıq sizin üçün işləməyə daha rahat olsun. Gəlin baxaq, birinci məsələmizə deyil, 1 bölünsün 500 min ədədi miqyasını izahlı miqyasa çevirin. Bu ən rahat məsələlərdəndir, bayaqkidir. 5 dənə sıfırı sildi, nə qaldı? 1 cm-də 5 km A variantı. İkinci də deyir ki, xətti miqyası uyğun gələn ədədi miqyası seçin. Burada görürsünüz ki, bax, burada da 10 yazılıbsa, bu nə deməkdir? 1 cm-də 10 km. 1 cm-də 10 km isə kilometr olmasını haradan bildim? Burada kilometr yazılıb. Bunu ədədi miqyasa çevirəndə bayaq demişdim. 1 bölünsün 10, yanına 5 dənə 0 atırıq. Niyə? Çünki ədədən izahlıya keçəndə 5 dənə 0 silmişik axı. İndi o 5 dənə 0 qaytarırıq izahlıdan ədədiyə keçəndə. 3, 4, 5. Nə oldu? 1 bölünsün 1 milyon. C variantı. Daha sonra ədədi miqyaslara uyğun gələn izahlı miqyasları seçin. Baxın, məsələn, 1 bölünsün 200 mindir. 5-dən 0 silirik, 1 cm-də 2 km. Burada 450 mindir, 4 dənə 0, bir dənə də vergül gedir də 4,5 gedir. 4,5 km, burada 2 km, burada 4,5 km. Burada da 5-dən 0 siləndə 60 kalır. 60 km. Bu da eləyir ilə A variantı. Daha sonra miqyasları kiçikdən böyüyə doğru. Bu məsələni özüm seçdim xüsusilə, çünki yadımdan çıxdı videoda bunu izah eləmək. Yoldaşlar, bax, misal üçün bu miqyaslara baxanda sizcə burada ən kiçik, ən böyük miqyas hansıdır? Məsələn, burada abituriyentlər bir çox vaxt çaşır. Qaydamız belədir ki, bu bir bölünsündən sonraki ədəd var. Bir bölünsündən sonraki ədəd, yəni babu, yəni babular. O bir bölünsündən sonraki ədəd, yəni məxrəcdəki ədəd nə qədər böyük olarsa, miqyasımız bir o qədər kiçikdir. Məsələn, əgər deyirsə ki, kiçikdən böyüyə düzün, burada cavab olacaq B variantı. Niyə? Çünki 1 bölünsün 2 milyon ən kiçikdir, 1 bölünsün 500 min ondan böyüdür, 1 bölünsün 10 min hər ikisindən böyüdür. Niyə görə? Bunu belə bir məntiqlə yadırsın. Yəni, riyazi məntiqlə tutmaq rahatdır, çünki məxrəc nə qədər böyük olarsa, kəsinin qiyməti o qədər kiçilərdir. Amma indi tam ki, riyazi məntiqi tuta bilmirsinizsə, belə fikirləşin ki, beyninizdə bir ərazini 2 milyon dəfə kiçilsəz daha kiçik olar, yoxsa 10 min dəfə kiçilsəz. Təbii ki, 2 milyon dəfə kiçilsəz daha kiçik olar. Deməli, 1 milyon üçün 2 milyon daha kiçikdir, 1 bölünsün üçün 10 min daha böyüdür. Aydındır. Sonra, hansı miqyaslı xəritədə daha dəqiq, müfəssəl olar təsvir? Bunu da özüm seçdim ki, bu məlumatı deməmişdim. Bunu da deyim. Deməli, yadda salın ki, miqyas nə qədər böyüdürsə, o qədər daha dəqiq olar. Yəni ki, məsələn, burada fikir verin, ən böyük miqyas hansıdır? 1 bölünsün 50 min. Deməli, ən dəqiq bundadır. Niyə? Çünki bir var ərazini 50 min dəfə kiçildəsən, bir də var ki, 60 milyon dəfə. Təbii ki, 60 milyon dəfə kiçildəndə orada daha dəqiqlik falan qalmayacaq da. Miqyas nə qədər böyük olsa, yəni nə qədər az kiçilsən, o qədər daha dəqiq orada təsvir əldə etmək olacaq. Ölçü işlərini daha dəqiq orada aparmaq olacaq. Sonra növbəti məsələmiz artıq bu miqyas məsələsidir, hesablama məsələsidir. Yer səthində 2 məntəqə arasında məsafə 28 km-dir. Yəni nə qədərdir? Həqiqi məsafə nə qədər verib? Yəni 28 km. Xəritədə bu məsafə 4 cm-dir. Miqyası tapın deyir. Xəritədəki cm nədir? 4-dür. Baxın, 4 cm-də əgər bunu düsturla tapa bilərsiniz. Həqiqi bərabərdir. Miqyas vurulsun xəritə deyildir. Xəritəni verib 4, həqiqini də verib neçə? 28. Miqyas tapılır buradan ucaya 7, yəni 28 bölü 4-də. Yəni 1 cm-də 7 km, bu da 1 bölünsün 700 min deməkdir, Y variantı. Və yaxud da düstursuz belə də tapa bilərdiniz ki, 4 cm-ə, xəritədəki 4 cm-ə həqiqətə 28 km uyğun gəlir. Elə isə hər cm-ə x km uyğun gəlir. X də bərabərdir 7-yə. 1 cm-ə 7 km-dirsə, bu da 1 bölünsün 7, ədədi miqyasa çevirəndə də. Ədədən izahlıya çevirəndə 5-dən 0 silmirdik. İzahlıdan ədədiyə çevirəndə 5-dən 0 artırırıq. 1, 2, 3, 4, 5. O da olur 1 bölünsün 700 min Y variantı. Daha sonra, baxın məsələn, 19-cu məsələni işarələmişəm burada. 1 bölünsün 500 min miqyasdır. A-dan B-yə məsafə 15 cm-dir. Deyir ki, həqiqi uzunluğu tapın, həqiqi məsafəni tapın. 5 dənə 0 sildim, 1 cm-ə 5 km. 15 cm-ə neçə kilometr olacaq? 15-i vuracam 5-ə.
75 kilometr. İstəyirsiniz düsturla tapın, istəyirsiniz belə, yəni məntiqlə 1 santimetrə 5 kilometr isə 15 santimetrə x-dir, x-də bərabərdir 15 vur 5, 75 kilometr. Daha sonra burada bir neçə məsələ də sizin üçün nisbətən daha çətinlərindən işarələmişdim. Aha, bəli. 1 bölünsün, bu artıq sahə məsələsidir. 1 bölünsün 8 milyon miqyasdır. Xəritədə enin uzunluğunu verib. Deyir ki, həqiqi sahəni tapın. Bax, uzun 6 cm, en 5 cm isə sahə nə qədərdir? Eni vurduq uzuna 30 cm kvadratı. Düzdür mü? Xəritədə 30 cm kvadratdır bu ərazi. 1 bölünsün 8 milyondur. 5 dənə 0 getdi. Nə qaldı? 1 cm-də 80 km. Düzdür mü? Əgər 1 cm-də 80 km-dirsə, 1 santimetrin kvadratında nə qədərdir? 80-nin kvadratı. Nə qədər eləyəcək? Bir dəqiqə 800, o da vuranda 6400. Düzdür? Kilometr kvadratı. Yəni 1 santimetrdə 80 kilometrdirsə, 1 santimetr kvadratında 6400 kvadrat kilometrdir. Elə isə 30 santimetr kvadratda neçə kilometr olar? Sahə neçə kvadrat kilometr olar? Bu bilmirik. X-dir. X-də bərabərdir. Deməli 30 vurulsun 6400. O da eləyəcək. Deməli 0, 0, 0. 12, 2 yazdım. 1 yadda. O da 18, 19. 192 min kvadrat kilometr A variantı. Bax, bu da oldu bizim sahə məsələmiz. Daha sonra növbəti sahə məsələmiz. 1 bölünsün 150 mindir miqyas. Deyir ki, 4 cm kvadratı ərazi tutursa, həqiqi sahə nə qədərdir? Yəni 2 dənə burada kilometrlə veribsə, burada artıq nə edəcəm? 5 dənə sıfır siləcəm. Necə? 4 dənə sıfır sildim, 15 qaldı. Bir dənə də vergül atacağım. Yəni 1 cm-də nə qədərdir? 1,5 kilometrdir. Bunu da kvadratı yüksəldəndə 1 cm kvadratında 1,5-in kvadratı eləyəcək 2,25. %2,25 kvadrat kilometr. Çünki 15-in kvadratı 225 ilir də 1,5-də 2,25 eləyəcək. 4 cm-in kvadratında x-dir. X-də bərabərdir. 4-ü vuracaq 2,25-ə. Bu da eləyəcək 10. 10 eləyir. Yoxsa bir dəqiqə. 8. O da 0,125 4-ə vuranda 1 eləyir. 9 eləyir. 9 kvadrat kilometr. Bax, bu da oldu bizim növbəti miqyas məsələmiz yoldaşlar. Beləliklə, mən bacardığım qədər sizə ətraflı formada miqyası izah eləməyə çalışdım və miqyas haqqında bir neçə biz sizinlə videolarda izlədik. Bax, belə yoldaşlar, ümidvaram ki, bundan sonra siz artıq miqyas məsələlərində çətinlik çəkməyəcəksiniz və bu video sizə miqyas məsələlərini işləməkdə kömək etmiş olacaq. Sağ olun, gələn dərslərdə görüşənədək.